Siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansı məhbuslarla bağlı hesabat açıqlayıb. Alyansın koordinatoru Oktar Güləliyev hesabat haqda Azadlıq Radiosuna danışıb. Hesabatın adı, həbs yerlərində mövcud vəziyyət, siyasi məhbus problemi qarşıladan vəzifələr adlanır. Bu bir araşdırma hesabatdır və bir illik dövrə ahat eləyir. Və mən deyərdim ki, üzərində də elə təxminən bir ilə yaxındır iş gedir. Kifayət qədər ətraflı bir hesabatdır. Və hesabatda biz əsasən 3 istiqamətdə araşdırmalar aparmışıq. Bunlar həbs yerlərində saxlanma şəraiti, məhbusların hüquqları və siyasi məhbus probleminə dairdir. 12 bölümdən ibarətdir hesabat. Və hesabatda demək olar ki, həbs yerləri ilə bağlı, məhbuslarla bağlı, onların hüquqları ilə bağlı, eləcə də siyasi məhbus problemi ilə bağlı demək olar ki, bütün məqamlara yəni çalışılıb toxunulsun. Mən hesab edirəm ki, bu hesabat son illərin ən real obyektiv hesabatlarından biridir. Ona görə yox ki, onu müəllifləri bizik, yəni hazırlamışıq. Yox, həm də ona görə ki, hesabatı hazırlayanlar bir növ həbs yerlərində olmuş, həbs həyatı yaşamış, keçmiş vicdan və siyasi məhbusların iştirakına hazırlanıb və eyni zamanda hazırda həbsdə olan məhbuslardan alınan məlumatlar, onların ailə üzvlərinin, vəkillərinin, yaxınlarının, özlərinin verdiyi məlumatlar əsasında hazırlanıb və həmçinin hesabatın hazırlanmasında yerli və beynəlxalq təşkilatların, o cümlədən bir sıra ölkələrin, məsələn, ABŞ Dövlət Departamentinin hesabatlarından deyək ki, istifadə olunub, o mənada ki, müqayisəli təhlillər aparılıb. Hesabatın hazırlanmasında kifayət qədər çətinliklər olub. Yəni bunun səbəblərinə biri onunla bağlı olub ki, penitensiar xidmət həbs yerlərinə müstəqil hüquq müdafiəçilərini buraxmır. Bilirsiniz, onlara yaxın olan, belə deyək ki, onların özlərinin istədiyi və onların əməkdaşlıq etdiyi hüquq müdafiəçilərini buraxır. Yəni alyans üzvlərini həbs yerlərinə buraxmayıb. Bu bizim üçün çətinliklər yaradıb yerlərdə monitorinq aparması üçün. Tutsaqlarla görüşüb, onların problemlərini dinləmək üçün və eyni zamanda deməli, penitensiar xidmət qanunvericiliyə zidd olaraq bizim informasiya sorularımızı cavablandırmayıb. Yəni, biz bəzi məsələlərə deyək ki, sorğu verib cavab almaq istəmişik, lakin bu qarşı tərəfin səhlənkarlığı və qanunlara sayğısızlıq ucbatından baş verməyib. Amma biz alternativ mənbələrdən və imkanlardan istifadə edərək bu hesabatı hazırladıq və bu günlərdə deməli, həm hesabatın təqdimatını keçirdik. Məqsəd odur ki, elə adından göründüyü kimi Azərbaycanda heç bir siyasi məhbus olmasın. Azərbaycan siyasi məhbuslarsız bir ölkə olsun və bu istiqamətdə biz fəaliyyətimizi davam etdirəcəyik. Yer gəlmişkən qeyd edeyim ki, bu günləri bizim tədbirdə 30-a yaxın, bəlkə də 30-dan çox idi, deməli, siyasi məhbus ailələri iştirak edirdilər. Məhbus ailələri var idi və bizim əsas hədəflərimizdən, istəklərimizdən biri odur ki, biz məhbuslarla və onların ailə üzvlərindən işlərimizi genişləndirək. Həbs yerlərində saxlama şəraitinin yaxşılaşdırılması, infrastrukturun yaxşılaşdırılması, məhbus hüquqlarının qorunması, məhbuslara göstərilən tibbi, sosial, səhiyyə və digər xidmətlərin yaxşılaşdırılması, eyni zamanda qanunvericilik bazasının təkmilləşdirilməsi, və s. ki, məsələlər var ki, bunlar Alyansın ilk yarandığı gündən qarşısına qoyduğu məqsədlərdir və biz də bu günləri həmin məqsədlərin reallaşması istiqamətində işlərimizi davam etdiririk.